Hello everyone, herkese selamlar. 3. sınıf Happy Campers dersliyinin 17. dersini keçirik. Unit 4, Lesson 4, 4. bölümə, 4. ders. Make and play. Düzəldin və oynayın. 1-ci tapşırığa baxırıq. Make professions picture cards. Peşə şəkilləri kartları düzəldin. Bu nə deməkdir? Hər bir şagird 3 peşəyə aid kartlar düzəltməlidir. Kartların üçündə peşələrin adları yazılmalıdır. Digər 3 kartda isə hər bir peşəyə aid şəkillər çəkilməlidir. Məsələn, bura baxırıq. Dentist, stomatolog, yəni diş həkimi deməkdir. Hansı şəklə baxaraq onu tapa bilərik? Burada diş fırçası və diş pastası verilib. Əlbəttə ki, bu şəklə baxan kimi hansı peşədən söhbət getdiyi bəlli olur. İkinci şəkildə teacher, yəni müəllim yazılıb. Əlbəttə ki, kitablara baxan kimi də müəllim peşəsi yadımıza düşür. Üçüncü peşə isə pilot, pilotdur və pilot dedikdə nə yadımıza düşür? Əlbəttə ki, plane, yəni təyyarə yadımıza düşür. Siz də bu şəkildə 3 peşə seçərək onlara aid şəkillər çəkməlisiniz. Beləliklə, hər bir şagird 6 kart hazırlamalıdır. Keçək ikinci tapşırığa, play professions memory. Yəni, peşə ilə bağlı yaddaş oyunu oynayın. Burada nə edirsiniz? Hər bir şagird hazırladıqları 6 kartı stolun üstünə gördüyünüz kimi görünməyəcək şəkildə qoymalıdır. Digər yoldaşı isə peşə adı yazılmış kartlardan birini seçməlidir. Ondan sonra isə peşələri bildirən şəkillərdən birini seçməlidir. Əgər onlar arasında şəkildə gördüyünüz kimi uyğunluq olarsa, bu zaman həmin peşəni bildirən sözü cümlədə işlətməlidir. Yox, əgər uyğunsuzluq olarsa, bu zaman şəkilləri və peşənin adı yazılmış kartı yenidən ağzı üstə çevirməlidir. Məsələn, bu oğlan artıq pilot sözü yazılmış kartı seçib, yəni pilot sözü yazılmış kartı seçib və onunla bərabər ona uyğun olan təyyarə şəklini seçib, beləliklə bu peşə adını cümlədə işlətməlidir. Baxın, burada da yazılıb pilot and plane, pilot və təyyarə. I am a pilot, mən pilotam. Beləliklə, hər bir şagird peşə adlarını seçərək və ona uyğun şəkli seçərək həmin peşə adlarını cümlələrdə işlətməlidir. Keçək digər səhifəyə. Üçüncü tapşırığa baxırıq. Ask and answer. Soruşun və cavablandırın. Şəklə diqqətlə baxaq. Bu şəkildə bir sıra peşə sahiblərinin işlədikləri məntəqələr göstərilib. Məsələn, bu şəkildə biz yanğın söndürən görürük. Bu şəkildə polis məntəqəsi görürük və polis məntəqəsinin yanında bir polis serjantı durur. Digər şəkildə biz baytarların fəaliyyət göstərdiyi bir məntəqəni görürük. Bu şəkildə fikir versəz, diş şəkli var. Demək, burada diş həkimi işləyir. Bu şəkildə isə yenə də bir məntəqə görsənir, lakin bilinmir nə məntəqəsidir. Qarşısındakı insanın geyimindən artıq biz bilirik ki, bura tibb məntəqəsidir. Baxın, burada da oğlanla qız bir-biri ilə diyaloq aparırlar. Oğlan hər hansı bir peşəni nəzərində tutur və ona aid cümlələr deyir. Qız isə həmin cümlələrə uyğun peşə sahibini tapmalıdır. Baxaq, she isn't a police officer. O, polis serjantı deyil. She isn't a firefighter. O, yanğın söndürən deyil. What is she? O nəçidir? Baxırıq şəklə, she dediyinə görə qadından söhbət gedir və polis deyil, yanğın söndürən deyil. Digər peşə sahibləri baxırıq ki, kişidir. Ona görə də qız cavab verir ki, she is a nurse. O, tibb bacısıdır. Digər sorğu-sualı siz yoldaşlarınızla birgə etməlisiniz. Məsələn, buradakı baytar deyək ki, fikrimizdə tutduq. Deyə bilərik, he isn't a doctor. O, həkim deyil. He isn't a dentist. O, diş həkimi deyil. What is he? O, nəçidir? Cavabında isə deyilməlidir ki, he is a vet. O, baytardır. Və yaxud da fikrimizdə yanğın söndürəni tutub deyə bilərik, he isn't a vet. O, baytar deyil. He isn't a police officer. O, polis serjantı deyil. What is he? O, nəçidir? Baxırıq ki, digər ikisi qızdır. Ona görə deyə bilərik, he is a firefighter. Və yaxud da diş həkimini nəzərdə tutaq və deyək, she isn't a nurse. O, tibb bacısı deyil. She isn't a vet. O, baytar deyil. What is she? O, nəçidir?
Digərlərinə she deyə müraciət edə bilməyəcəyimizə görə deyə bilərik she is a dentist. O diş həkimidir. Bu şəkildə fərqli cümlələr də işlədə bilərsiniz. Bugünlük dərsimizdə bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. İzlədikdən sonra kanala abunə olmağı və bəyən düyməsini basmağı unutmayın. Goodbye.